Teşekkür ederim, çok sağ olun. Vallahi elə bilirəm ki, musiqi insanın əhval-ruhiyyəsini şuxluqda saxlayan yeganə vasitədir. Çox sağ olun ki, ilk dəqiqələrdə siz bizi bu ürəyə məlhəm gətirən dəqiqələrə dəvət etdiniz. Rəşad bəy İbrahimovun rəhbərliyi etdiyi Muğam İnstrumental Ansamblı canlı olaraq gözəl bir ifadə elədik sizdən. Çox sağ olun. Bugün, bəli, bayram axşamıdır. Bir-birindən gözəl və canlı nəğmələr eşidəcəyik əziz tamaşaçılarımız. Bəli, yurdumuza, elimizə bahar gəldi. Nə gəldi? Özü də xeyirli və uğurlu. Bu yaz başqa yazdı, başqa bahardı, fərqli Novruzdu. Bu Novruzda 30 illik həsrətin sonu bitdi əzizlərimiz. Qarabağda, Şuşada, Cıdır düzündə cənab prezidentimizin yandırdığı o gür tonqal və bu tonqalda gələcək üçün tutulan arzular, diləklər. Necə xoşdur bunu yaşamaq, necə saadətdir buna tamaşa etmək, inanın. Novruz səhərində xarı bülbülün, Novruz gülünün, bənövşənin ətri salamladı bu torpağı. Bəli, baharın müjdəçisi olan qaranquşların sevinci hələ bir ayrı. Bəli, Qarabağın hər qarışı, dağı, daşı, suyu, torpağı, havası inanın ki, bizi gözləyirdi. Bu torpaq heç bir vədə yad nəfəsi qəbul etmədi. Bu sevgi qarşılıqlı idi ki, niyyətimiz, bəli, qələbədə tamamlandı. Qarabağımız indi şağraq səslə, qıy vuraraq gəl, ey bahar qoxulu, yaz ətirli Novruzum dedi. Cənnətim, Qarabağım dedi ki, bu il mənim qoynumda. Bu torpağın halal övladları yaşayacaq, yaradacaq, öz doğma ana dilində musiqlər, saz, söz havaları, havacatları səslənəcək, ruhumuzda dövrə vuracaq. Nə böyük xoşbəxtlikdir. Bəli, bu yaz, inanın ki, başqa bir yazdır. Azərbaycanı Qarabağa qovuşduğu bahardır. Bu sevinci bizə yaşadan şəhidlərimizin Tanrı tərəfindən inanın ki, müjdələndiyi cənnətə bənzəyir bu bahar. Vətənim, Azərbaycanım, cənnət Qarabağım. Yeni baharın mübarək olsun. Bəli, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bu bayram axşamında bir daha sizi ürəkdən təbrik edirik. Hər birinizə can sağlığı, könül xoşluq arzulayırıq. Və biz əslində həftədə iki dəfə sizinlə canlı ünsiyyətə gəlirik. Amma bu axşamki görüşümüz, bəli, bayram ovqatı üzərində köklənib. Bugün bir-birindən çox maraqlı, dolğun milli musiqilərimiz, qədim el havaları, nəğmələri səslənəcək, canlı olaraq sizlərə təqdim olunacaq. Çox dəyərli sənət fədailəri, sənət aşıqları deyərdim, bugün ovqatın qonaqlarıdır. Və ilk qonağımızı, ansamblımız artıq bəlli oldu və ilk qonağımız isə çox sevdadlı xanım, xanəndə Aytəl xanım Məhərəmova. Xoş gəlmişsiniz, sizi də salamlayırıq. Bu baharda, bu yazda necəsiniz? Xoş gördük sizi də. Gəlin bir balaca yerimizə sizi dəvət alaq, bir balaca söhbət eləyək. Necəsiniz? Bəli, bu yazımız mübarək yazdı. Sizin də gəlin təbriklərinizi, dualarınızı eşidək. Buyurun. Nə gözəl ki, bizə bu fürsəti vermişsiniz. Bəli. Tamaşaçılarımızla canlı ünsiyyətə bağlanırıq. İnşallah ki, tamaşaçılarımızın da ovqatını bu gözəl ovqat verilişindən xoş eləyə bilərik. Hər kəsə bayramını təbrik edirəm. Ruzu bərəkət arzu edirəm, mehribançılıq arzu edirəm, ən gözəl günlər arzu edirəm. Bəli, bu bayramı doğrudan da özəl və gözəl tərəfli həddən ziyadədir. Amma mən istəyirəm, hiss edirəm ki, siz daha çox bugün, hə? Gəlin ifa ilə təbrikimizi daha dolğun şəkildə verik, bəlkə də söhbətə yenə qayıdaçıyıq. Buyurun, səhnə sizi gözləyir, bu dəyərli canlı ansambl. Dinləyək sizi. Bu yüreğim kimin?
çöllerim, çöllerden gül yığan dostlarım, çalağın oynayan dostlarım. Bayramlar çok yaraşır bizlere, bayramda nağme yağır düzlere. Bayramlar çok yaraşır bizlere, bayramda nağme yağır düzlere. Alışan gözlere bak gözlere, oynamak çok yaraşır kızlara. Şen bayramıdır elleri, laneler bayrağıdır çölleri. Sesiniz her tarafı bezesin, gülüşler çiçeklere benzesin. Bayramlar çok yaraşır bizlere, bayramda nağme yağır düzlere. Bayramlar çok yaraşır bizlere, bayramda nağme yağır düzlere. Alışan gözlere bak gözlere, çok yanaşır kızlara. Alışan gözlere bak gözlere, oynamak çok yanaşır kızlara. Alışan gözlere bak gözlere, oynamak çok yanaşır kızlara. Bu gece bayramıdır ellerim, laneler bayramıdır çöllerim. Çok teşekkür ederim, çok sağ olun. Vallahi ürəyinizə, könlünüzə sağlık. Siz o ifa edirsiniz, mən nə düşünürəm Aytən xanım, əziz tamaşaçılarımız da çox yaxşı. Biz bilirik ki, əslində Novruz bayramı minilliklərin yaddaşına gəlir də bu bayram. Bu, görün, bu bayram nə qədər qüdrətli bir bayramdır ki, nə qədər böyük bir tarixə malikdir ki, hələ klassik ədəbiyyat, sonraki yaranan ədəbiyyatdır, ağız ədəbiyyatından gələn nümunələr var. Bu bayramla bağlı nə qədər folklor örnəkləri var, nə qədər bu bayrama dair belə gözəl, bənzərsiz musiqilər bəstələnib, filmlər çəkilib və nə qədər poeziya nümunələri var. Yəni, bu siyahını uzatmaq da olar və düşünürəm ki, elə bilirəm ki, bu musiqilər də, əgər bugün canlı musiqilərdən gedirsə söhbət, elə bilirəm ki, bu bayramın xüsusilə də hisslər adına, ovqat adına emosionallığını daha da çox artırır. Və çox sağ olun ki, siz də səsinizlə, nəfəsinizlə əlavə bir rəng qatdınız. Ümumiyyətlə, bayramın özəl tərəfləri çoxdur da. Xanımlar bir işdir, ev təmizləmə və s. Amma sizdə daha çox nədir? Yəqin ki, çox xanımı söylədik kimi deyəcəksiniz, hə? Qulaq falı, yoxsa başqa bir tərəfdə? Əslində, uşaq vaxt elə bir şey. Deyim də, üzüyü fırlatma deyirdilər. Aha, bəli. Üzüyü fırlatma falı deyirdilər, bəli. Daha sonra duzlu kökəy eləyirdik, qoyurduq yastığın altına. Sonra qulaq falı. Görmüşsünüz heç yoxu. Yəni, valla eləmişəm, amma yadımda deyil, nə görmüşəm. Eləmi, hə. Yəni, bu kimi, buyurun, davam edin, yəni, varsa əlavə fikirləriniz. Yəni, çoxdur əslində, yəni, bu sıranı çoxaltmaq olar. Amma hər biri bizim üçün əzizdir, doğmadır. Əlbəttə əzizdir, çox doğmadır. Biz mən folklor örnəkləri dedim, xalq mahnısıdır da, yenə qumlu sahil, yenə sərin bağ, yenə kölgə düşüb, ardı necə idi meyvəliklərə. Burada sevgilimlə neçə il qabaq bir nar çubuğunu bastırdım yerə, nar ağacı, nar çiçəyi yenə vardır, tər ləçəyi. Abgül Mirzəliyev. Buyurun. Siz də xoş gəlmişsiniz. Biz də salamlayırıq. Sizlərin bayramınızı təbrik edirik. Bəli. Allah sizlər var eləsin. Biz inşallah duetimiz var Aytən xanımla. Duetimiz var, aha. Bəli, istəyirdik əvvəl dueti oxuyaq, sonra nar ağacı çiçəyi inşallah. Olar, niyə də yox, niyə də yox. Mən sadəcə bu folklor örnəyi ilə sizi dəvət etmək istədim. Yəni, tamaşaçılar bilsinlər ki, bu mahnıda ifa olacaq. Buyurun, şövqlə. Geçen yıl gördüm seni, heyran eyledin beni. Güzel kız al geyini, gel ol anam gelini. Ona kaldır yanağında. Bile kaldır yanağımda, yanağımda, yanağımda. Sevirem seni, incitme beni. Ah nece sevdim, nece sevdim, nece sevdim. Ya. Necə sevdim ya, bilirəm ki, sevirsən keçər yerdən.
könlümün kuşu uçtu yar bu dağına. Seni görsen nezerim düştü ah bu hağına. Ona kaldır yanağımda, bile kaldır yanağımda, yanağımda, yanağımda. Öldürdün ay kız beni, sevirem seni. Ah nece sevdim, nece sevdim, nece sevdim ya. Nece sevdim, nece sevdim ya. Bilirim ki sevirsen keçer elden beni sen. Ama ben pişmanıyam onu da bilmelisin. Bilmelisin, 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 bilmelisin ya. Kızların adetidir sevdiği olana naz eyle. Ne kadar naz eylese sevdiği olana naz eyle. Sevgiye naz ne gerek. Sevgiye naz ne gereğini, sevgisiz naz olabilmez. Sevgiye naz ne gereğini, sevgisiz naz olabilmez. Sevgiye naz ne sevgisiz naz olabilir. Çok sağ olun bu maraqlı diyete göre. Biz müvəqqəti sizden ayrılırıq Ayten Hanım. Ama yine de verişin son dəqiqələrinə yaxın yine sizden. İstəyici, təzətər, canlı bir ifa. Avgül Bey, sağ olun, veririk sizi de. Çok sağ olasınız, var olasınız. Ovqatımız. Var olasınız bizim doğrudan da. Sesinizin rəngi dedi, yaxşıyıq. Bizim bu musikçilerimiz, gözəl musikçilerimiz, her birini salamlayırıq, var olasınız. Minnettarıq. Allah xalqımızı her zaman korusun, Allah dövlətimizi, milli ordumuzu korusun. Çok teşekkür ederim. Valla siz düet oxudunuz, mən nə düşünürəm bir bayatının diliyle desek. Aziz tamaşaçılarımız deyir, gülü güldən seçir bal arları, orada gül eynidir, ama gül ətri ayrı. Deyəcəksiniz ki, ora haradı soruşsanız eğer, qətiyyətlə deyə bilərəm ki, könüldür, ürəkdir. O ürəkdən görün nə qədər belə nəğmələr yaranıb, dildən dilə köçüb, səsdən səsə yaşanıb daha doğrusu. Və bu nəğmələr həm də bizə əmanətdir, əmanətə xəyanət eləmək olmaz. Və çox sağ olun ki, yaşadırsınız. Və az əvvəl dedik, onlar çiçək, hə? Onlar çiçək, sizi dəvət elədim. Gəlin ona köklənək, daha yaxşı olmamız üçün. Buyurun.
aslım, ben seni gül etri tutundur çemeri. Vecdeyen gelmiş bu çarın, yoktu dahi aramı. Teşekkür ederim Abgül Bey. Valla öyle ifalar var ki onları dinleyer dinlemez. Yani bir dinleyici yaddaşında bu fikirler cilalanır da. Yani məhz bu ifadan vətənin iyi gəlir. Çok sağ olun. Doğrudan poeziyan dilinə desək, aziz tamuşaçılarımız, aziz dinleyicilerimiz deyir, kim nə deyir, qoy desin, səni sevib seçmişəm, aranına düşmüşəm, yaylağına köçmüşəm. Əlimə dəryaz alıb bir vəl ot biçmişəm, iyini alın vətən, biraz yumuşalım vətən. Aslında biz həm də iki qat bayram sevincini yaşayırıq. Çox sağ olun. Bizə yeni qoşulan əziz ovqat sevərlər, adımızı tutub yolumuzu gözləyənlər. Axşamınız xeyirli olsun. Xeyirli olsun ki, bəli, bayram axşamında bir canlı olaraq sizinlə ünsiyyətdəyik. Belə canlı musiqilərə köklənirik. Belə maraqlı ifalara da bundan sonra da irəliyən dəqiqələrdə yer verəcəyik. Abgül bəy, sizi yola salaq və çox sağ olun ki, gəldiniz. Sözünüz varsa. Sizin sağlığınız var olasınız. Bu bayramla bağlı. Əlbəttə ki, bizim bu ifa etdiyim narahazı sözlərin Nəvi Xəzrin idi, musiqisi. Aşıq Azamındır, hər iki böyük sənətkarlar, Allah rəhmət eləsin. Var olasınız ki, bu gözəl gündə bizi dəvət etmişsiniz. Minnətdarım. Çox sağ olun. Əhvalımız daha da yüksəlir. Sizi yola salırıq. Rəşad bəy, mən çox xahiş edirəm. Bizim bu dəyərli ansambl üzvləri gəlin həm də təqdim eləyək. Bilə bugün kimlərdir bizi daha yaxşı şuxluqda saxlayan? Buyurun, hoş gəlmişsiniz. Sizin də bir səsiniz eşidək. Buyurun. Bayramınız mübarək olsun. Xalqımızı təbrik edirik. Bu il zəfər bayramı. Ovqatın yaşayırıq. Daha gözəl hisslər yaşayırıq. Qürurlu. Təşəkkür edirik dəvətiniz üçün. Ansamblımızın üzvləri, kamanda Təbriz Yusubov, qarmonda Fuad Göyüşov, balabanda Süleyman Əliyev, klavişdə Ceyhun Qurbanov, Nağarada Elnur Əliyev, Qoşa Nağarada Mehman Bağıyev. Hər birinizə xoş gəldin deyirik. Və nə yaxşı gəlmişsiniz. Mən bilirəm, hamı bayram edərkən, amma siz məşq eləmişsiniz. Məhz bugünümüzü daha yaxşı, özəl və gözəl etməniz üçün çox sağ olun, çox təşəkkür edirik. Və növbəti musiqili qonağımızı çox xanım xanəndə Günay xanım İmamverdiyevanı dəvət eləmək istəyirəm. Qoy o da gəlsin, bayram təbrikini etsin. Onu sevənləri sevindirsin. Günay xanım, siz də xoş gəlmişsiniz mənim əzizim, mənim doğmam. Xoş gördük, çox sağ olun. Bütün bizi izləyənlərin təbrik edirəm. Qələbə ruhlu, Novruzumuz mübarək olsun. Olsun deyirik, amma nəğməmiz daha çox şey danışacaq bugün. Buyurun. Mama, vətənə gözlə dirələr.
Yaşaydı, sen yaşaydı, gülen vatan duvran bizde yaşaydı, sen yaşaydı.
yaşaydın. Ay çox sağ olun. Vallahi adam qol götürüb oynamağa gəldi. Çox sağ olun. Təbriz bəy, Kamalımız hərdən müşahidə eləsin. Dəstək versin fikirlərimizə. Səhv eləmirəmsə bu əsər Ələkbər Tağıyevin qəşəyindir. Mən çox xahiş edirəm. Əlbəttə musiqi, daha doğrusu poeziya nümunəsi musiqinin qanadlarında başqa cür özünü assosiasiya eləyir. Amma çox xahiş edirəm bunu şeir şəklində deyim bir. Bu mahnının mətnində belə artıq qələbə ovqatı var. Mən ona diqqət elədim bu arada. Ana vətən nə gözəldir ellərin. Göz oxşayan, könül açan çöllərin. Əlvan geyib açılıbdır güllərin. Gül ey vətən, dövran bizdə qəşəngdir. Sən qəşəksən, ömrümüz də qəşəngdir. Bu həqiqətən Səhərə xan bugün bir başqa cür veriliş oldu bayram bu havası ilə. Ona görə də elə deyim ki, bayram axşamı gəlmişəm sizə bayramlaşmağa. Bayramlaşsanız da bayramlaşacağam, bayramlaşmasanız da bayramlaşacağam. Arzu edirəm ki, vətənimiz daima qələbə ilə, xoş günlərlə, sevinclə olsun və növbəti bahar çəkilişimizi Cıdır düzündə eləyək. İnşallah. Buna nə şübhə eləyəcəyik, mütləq eləyəcəyik. Mən bilirəm ki, sözünüz də, ruhunuz da Qarabağın bir parçasındandır, Şuşadandır. Bir bayatını dillə desək, əzizim, Qarabağdan, Ağdağdan, Qaradağdan. Can dərmanı axtarsan, taparsan Qarabağdan. Oradan da bizim Qarabağımız başdan ayağa cənnət diyardır. Hər daşı, torpağı, çınqılı, havası, suyu özəldir, gözəldir, əvəzsizdir. İnanın ki, bənzəri doğrudan da yoxdur. Və biz iki qat xoşbəxtik, həm də ona görə ki, bu il bizim Qarabağ torpağı Novruz bayramının tonqalının o istisini aldı. Elə bilirəm, valla tonqalın istisi torpağın canını da qızdırdı. Bu, bilirsiniz nə deməkdir, doğrudan. Bayramımız qoy mübarək olsun. Bayramımız mübarək. Xoş gəlsin, burada xoş gəlib səfa gətirin. Var mı bu yoldan ötən? Dünyada ən əziz şey bir anadır, bir vətən. Bayramlarınız mübarək. Çox sağ olun, Günay xanım. Özəl çıxış oldu bu laf. Çox sağ olun, minnətdaram. Və növbəti qonağımızı sizi yola salırıq. Təşəkkür edirik gəlişinizdən dolayı, bir gözəl canlı ifanıza görə. Növbəti qonağımızı böyük məmnunluq sizə dəvət etmək istəyirəm. Respublikamızın əməkdar artisti, səhnəmizin məcnunu İlkin bəy Əhmədov. O da xoş edib səfa gətirib. Buyurun, İlkin bəy, sizi də salamlayırıq. Hər vaxtınız xeyir olsun, Səhra xanım. Uzun illərdən bəri sizi səhnəmizdə, sizi efir məkanımızda görmək, yəni hansı efir məkanımızda, bizim doğma kanalımızda görmək də oradan da bizə çox xoş oldu. Mən həm sizi salamlayıram, həm bizim bütün tamaşaçılarımızı salamlayıram və bayramınız mübarək olsun, bayramımız mübarək olsun. Yenə də demək istəyirəm, zəfərimiz, qalibiyyətimiz mübarək olsun. Allah Azərbaycanımızı qorusun. Azərbaycanımızın hər gələn baharı bax bu cür sevincli gəlsin. Bu cür şən gəlsin. Bu cür ürəklə qarşılayaq baharımızı, bayramımızı. Deməyəcəyik ki, inşallah Qarabağda qismət olsun. Hə, qismət olsun Qarabağda Novruzu qarşılayaq. Amma artıq həsrətimiz bitdi də. Yəni bunu da oradan da özü də bir bayramdır. Bu, sizin bu gözəl verişinizdə bu musiqiçi dostlarımızı təbii ki, salar bilirəm. Maşallah, biri-birindən dəyərli, əziz dostlarımızdır. Allah Məhəmməd Hüseyin Şəhriyara rəhmət eləsin. Bir, iki bənd onun poemalarından, iki bəndi yadıma düşdü bayram axşamında. İstərdim onu, elə ürəyim istədi ki, bu... Daha çox deyək, gəlin, bu axşam bayram axşamdır, şeirləşək. Bayram idi, gecə quşu oxurdu. Bayram idi, gecə quşu oxurdu. Adaqlı qız bəy corabını toxurdu. Hər kəs şalın bir bacadan soxurdu. Ah, nə gözəl qaydaydı şal sallama, bəy şalına bayram payı bağlı. Şal istədim, mən də evdə ağladım. Bir şal aldım, tez belimə bağladım. Fatma xalam bilə papaq salladım. Süsən nənə mənə corab bağladı. Xan nənəmi yada saldı, ağladı. Allah bütün keçmişlərimizin ruhunu şad eləsin. Dünyadan köçənlərimizin ruhunu şad eləsin. Uza yaradan cəmi şəhidlərimizin ruhunu şad eləsin. O şəhidlərimizin qanı bahasına, canı bahasına, qazilərimizin qanı, canı bahasına biz torpaqlarımızı azad elədik. Nə xoş bizlərə, nə mutlu bizlərə xoşbəxtdir, xoşbəxt xalqdır. Və əlbəttə ki, bu bayram axşamında istərdim ki, ölməz sənətkarımız Məhəmməd Bağır Bağırzadənin öz bəstəsi olan və sevə-sevə ifa etdiyi bir gözəl nəğməni sizlər üçün ifa edim. Bütün xalqımız da feyziyə bulsun. Bayramımız mübarək olsun. Sənə sizin də buyurun, sağ olun. Müjdə ey
gelir yine de geldi bahara yanım. Müjde eydi geldi bahara yanım, getirir badı sabah bülbül üçün peygamı. Açılıp gönçe bir gün, ətri tutubdur çəməni. Açılıp gönçe bir gün, ətri tutubdur çəməni. Vəcdə gəlmiş bir könül, yoxdur dəxi yaram. Karışıqdır tarına hən günə ləhni neyin ay. Karışıqdır tarına hən günə ləhni neyin ay. Nən şeyi musiqidən məsli düşübdür hamı. Bir əlində bir gülrəy, bir əlində gülü tər, matı məbhut eləyər görsə Ömər xəyami. Qamətün xanı xətün zikrilərin edəcək. Qamətün xanı xətün zikrilərin edəcək. Günü gündən hazırım, günü gündən hazırım. Yaxşılaşır ilham yamin. Ay canım, arşın olsun şöyle saçan anamın biri de bizim olsun. Sürelere şan dizin koy arzular şin olsun. Şöyle saçan anamın biri de bizim olsun. Semeni nazlı gelin ince belince kemer. Baharın arzusudur bezeklin el bekler. Semeni nazlı gelin ince belince kemer. Baharın elçisidir bezeklin el bekler. Yurdumuza yaz gelin sevenler, hale size yar olsun. Sevilenler, sevenler, yurdumuza yaz gelin. Boy barışsın küsenler, hale size yar olsun. Sevilenler, sevenler, şeker vura baklava, bezey verir komşaya. Novruz nice yaraşır Azerbaycan'a. Şeker vura baklava, bezey verir komşaya. Bahar nece yaraşır Azerbaycan'a. Her heyette bir tongal, ay yıldızla yarışsın. Evlerimiz bezensin, toy bayrama kavuşsun. Her heyette bir tongal, ay yıldızla yarışsın. Semeni nazlı gelin, ince bel ince kemer. Baharın elçisidir, bezeklin el bekler. Semeni nazlı gelin, ince bel ince kemer. Baharın elçisidir, bezeklin el bekler. Yurdumuza yaz gelin, boy barışsın. Senler hale size yar olsun, sevilenler sevenler, yurdumuza yaz gelin, boy var olsun sevenler, hale size yar olsun, sevilenler sevenler.
şeker vura patlama meze verir Polşa'ya bahar nece yaraşır Azerbaycan'a şeker vura patlama meze verir Polşa'ya bahar nece yaraşır Azerbaycan'a şeker vura patlama meze verir Polşa'ya Noruz nece yaraşır Azerbaycan'a şeker vura patlama meze verir Polşa'ya bahar nece yaraşır Azerbaycan'a Çox sağ olun, çox minnətdarıq İlkin bəy. Çox sağ olun ki gəldiniz. Belə canlı ifanızı dinlədik, arzularınızı eşitdik. Sizə var olasınız. Çox sağ olun. Uğurlar olsun papaq inşallah. Papaq dediniz, papaq atdınız mı bu Novruzda? Yox. Papaq atma imkanım olmadı, amma uşaqların papaq atmasını seyr elədim sadəcə. Xeyli tamaşa. Hə, seyr elədim və doğrudan da qayıtdım öz uşaqlığıma. Öz ata-baba yurdum Cəbrayılda olan keçən o gözəl anlar ki vardı ki Novruz. Neçə yaşına qədər olmuşsunuz? 8 yaşıma kimi Cəbrayılda, Hovuzlu kəndində mən boya başa çatmışam. Bəli. Və ondan sonra təbii ki müharibə düşmənlərimizin bizləri didərgin salması nəticəsində oradan uzaqlaşmışıq. Çox şükürlər olsun ki bugün qayıtmışıq artıq oradayıq. İnşallah cənab prezidentimizin Allah hər zaman üzərində olsun, canın sağ eləsin. Bütün səyi ilə, bütün bacarığı ilə çalışacaq ki tez biz qayıdaq ora inşallah bərqərar olsun. Əlbəttə tez bir zamanda inşallah Bəli. Biz bayaq dedik və yenə də təkrar eləməkdən vallah doymuruq. Elə bilir ki yaxın bir vaxtda cənab prezidentimizin söylədiyi kimi Qarabağın hər güşəsində, kəndində, Bəli. Qəsəbəsində çox eyvallah gələn vaxt yenə Novruz xonçaları qurulacaq, papaq atılacaq, bayramlaşacaq. Ümumiyyətlə bayramın özəl və gözəl tərəfi həm də ondan ibarət ki, paylaşmaq var burada, yad etmək var. Bu yad etmədə nə var? Bir fütövləşmək rəmzi var. Görün, nə qədər insanı insana çağıran keyfiyyətlər var. Amma Səhər xanım, sizin sözünüzün qüvvəti doğrudan da hər bahar bayramında nə qədər yaşının üstünə yaş gəlsə, nə qədər Belə deyək də, bir balaca orta yaşa, yüksək yaşa doğru geçsən belə, bahar bayramında bir balaca uşaqlaşırsan sanki. O uşaqlığa qayıdırsan. Yəni, bu da mənə elə gəlir ki, o bizim adət-ənənələrimizdən, bizim irsimizdən o gələn bizə o gözəllikdir ki, insanı paklaşdırır bu bayram. Bu da bir bahar bayramı insanı doğrudan da sadələşdirir, paklaşdırır, sevgi yaradır insanın içində, məhəbbət yaradır insanın içində. Azərbaycanımız var olsun. Bilirsiniz, təbiət gələndə fikrinizə qüvvət olaraq İlkin bəy yaz gələndə təbiət təzələnir. Axı insan da təbiətin bir parçasıdır. Əlbəttə. Qan təzələnir, durulanır. Bax, deyirik bahar gəldi. Bax bu elə bu gəliş sözünün özü hər şeyi yenidən gətirmək istəyi insan içində Bəli. Baş qaldırır. Yenidən yaşamaq, yenidən yaratmaq, yenidən sevmək, başqa istəklərə bağlanmaq. Bəli. Ömür elə budur bu da. Bu baharımızda bir başqa gəlirdi. Doğrudan elədir. Tarixi bir bahar gəlirdi. İnanın ki, şükr edir yancaq. Şükür, şükür. Çox sağ olun. Var olasınız. Görüşəcəyik davamlı. Çox sağ olun. Bayramlarınız barək olsun. Təşəkkür edirəm. Amin deyək. Çox sağ olun. Və növbəti əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, şükür ki, əhvalınız son dərəcə yaxşıdır. Dinləyirik, xoşhal oluruq, ovqatımız yüksəkdir və daha da bizi yaxşılığa dəvət edəcək əhvalımızı Ayşən xanım Metiyeva. Çox gözəl xanım xanəndə. Xoş gəlmişsiniz Ayşən xanım sizdə. Çox sağ olun. Sizin də əvvəl ifa ilə başlayaq, sonra söhbət eləyək. Necə bilirsiniz? Gəlin. Elə gedək, buyurun. Çalır sana
çekip el üçün bin bir eller. Fonça tutup el üçün kız gelinler. Gönül gülür, elim gülür, gönül güzel de yarım çalır, tarım çalır sazım. Gülüm eller gülür, gönül gülür, elim gülür, gönül güzel de yarım çalır, tarım çalır sazım. Gülür eller gülür, gülür eller gülür. Her an gül çiçek, gül çiçek. Her an gül çiçek, gül çiçek. Çox təşəkkür edirəm. Çox sağ olun əziz musiqiçilərimiz, Ayşan xanım. Elifanıza qüvvət olaraq elimiz, obamız, vətənimiz daim gülsün. Arzularımız, diləklərimiz həmişə özümüzə gülsün. Çox sağ olun bu gözəl ifayə görə. Siz sağ olun. Və eşidək təbriklərinizi. Bu bayram sizi nə deyir ümumiyyətlə? Elə uşaqlıqdan bugünə dək. Mən də hər kəsi salamlayıram. Hər kəsi təbrik edirəm. Azərbaycan xalqını təbii ki, təbrik edirəm. Bu bahar doğrudan da çox fərqli bahardır. Çünki biz artıq Novruz tonqallarını işğal etdiyimiz torpaqlarda artıq işğal altından azad etdiyimiz torpaqlarda artıq qalırıq. Və doğrudan da çox sevindirici haldır. Mən sadəcə Azərbaycan xalqına buradan bundan sonra sülh əmnəmanlıq arz edirəm. Və hər zaman süfrələri bol ruzlu, bərəkətdə olsun. Amin deyirik, amin. Və siz Gülün Eller söylədiniz də, Fikrət Əmirovun səhv edirəmsə bəstəsidir. Biz uşaq vaxtı olanda anamız həmişə bizə nə deyərdi, şəxsən bizə deyərdi ki, abala üzünüzün işığını yandırın. Bizə çatmırdı nə deməkdir ilk əvvəl, sən demə üzünüzün işığını yandırın ifadəsi. Yəni həmişə gülün, təbəssümünüz olsun. Doğrudan təbəssüm gülüş insanın üzünün nənələrin dili ilə desək çırağıdır, lampasıdır. Qoy həmişə o çırağ, o işıq bizimlə olsun. Deyirlər bu dünyada ən yaxşı söz, hansı sözdür? Xətrə dəyilməyən söz. Həmişə xeyirxah sözlər nəsibimiz olsun. Çox sağ olun. Təşəkkür edirik sizə. Çox var olun. Əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz. Biz davam eləyirik. Əlbəttə ki, bugünkü biz sevincimizi yenə də deyirik ki, borçluyuq. Bizim bu torpaq uğrunda canını fəda edən şəhidlərimizə, o şəhidlərimiz ki, onların qanı ilə, canı ilə, ömrü ilə yoldu bu torpaq. Çox kədərlənirəm, hətta bu barədə danışanda belə. Valla mən həmişə o dünya ilə bu dünyanın əlaqəsi olduğuna inanmışam və mən yəqin bilirəm ki, o şəhidlərimizin ruhu bu dəqiqə oyaqdır və şaddır. Onların hər birinin ruhu qarşısında hər birimiz baş əyirik, analarının əllərindən öpürük və onlara bolluca səbir diləyirik. Bugün qazilərimiz var ki, hansı ki onlar sağlamlığını hələ də tam qovuşmuyublar. Bax, onlara can sağlığı, sağlamlığının bütöv olmasını arzuluyuruq. Valla bu bayramın özəl və gözəl tərəfləri həm də ondan ibarətdir ki, bu bayram günlərində duaların bol olduğu məqamları yaşayırıq.
Nə qədər göyə əl qalxsa, nə qədər Allahdan, Tanrıdan hacət diləsək, elə bilirəm ki, dualarımız bir o qədər daha yaxın bizə müstəcəb olar. Ona görə də yenə də qazilərimizə can sağlığı arzulayırıq, şəhidlərimizə rəhmət diləyirik və o şəhidlərimizin ruhun anaq, hə? Rəşad bəy, bir sola ifayə, hə? Fəryad filmindən. Da musiqinin insan ürəyinə zühuru bir başqadır. Və yenə də təkrar hamılıqla arzu edək ki, bundan sonra da heç bir ana, bacı, övlad gözyaşlı qalmasın. Yenə də bir daha ruhları şad olsun. Valla həyat belədir də, sevinç, hissi, xeyir və şər, axşam və səhər, qaranlıq və gündüz olduğu kimi. Yəni biz həmişə ikili yaşayırıq. Və biz davam edirik, bayram əhvalı ruhiyyəsini davam elətdiririk. Bizim çox dəyərli xanəndəmiz, Opera Balet Teatrının salisti, əməkdar artist Gülistan xanım Əliyevanı dəvət eləmək istəyirəm. Gülistan xanım, xoş gəlmişsiniz sizdə. Xoşdur sizi görmək. Həmişəki kimi işıqlısınız, göz oxşuyursunuz, sənə sizi gözləyir. Bəli, bir balaca kövrəldik, tutqulduq, bu da təbiidir. Bunsuz olmaz bu günlər, əlbəttə ki. Həmişə onları yad eləmək bizim borcumuzdur. Və hamısının qarşısında baş əymək ömrümüzün sonuna kimi borcumuzdur. Bir vəfa borcumuz var. Nə ifa eləyəcəyik? Mən bugün Barış bugün adlanır. Mahnın sözləri Qasım Qasımzadəyə, musiqisi mərhum nəməkarımız Bəhram Nəsibova aiddir. Buyurun. Thank you.
vaxtıdır, bahar gəlir yaz Çox sağ olun Gülistan xanım, çox sağ olun. Amma bu bayramımızdan danışaq gəlin. Ən çox sevdiyiniz tərəfindən. Bayramlar ya da bir unutmadığınız bir xatirəsi varsa, onu da dilə gətirərik. Qəlbimizin unudulmaz bir küncündə, bir köşəsində hər zaman qoruyub saxladığımız bir ənənələrimizdir. Xalqımızın bir necə deyim, bir Azərbaycan xalqının bir emblemidir. Xüsusilə də Novruz bayramı xalqımızın ən qədim adət, bayram adət ənənəsidir və əsrlərdən, nəsillərdən qoruyaraq gətirib bugünə çıxartmışlar dədə-babalarımız və bizim də borcumuzdur ki, bunları layiqincə qoruyaq, saxlayaq və gələn nəsillərə ötürək. Baharın gəlişi əlbəttə ki, hər birimizdə tonqalla, hər birimizdə qapı busmalarla, hər birimizdə süfrə bəzəməklə, hər birimizdə üzük falı etməklə, hər birimizdə duzlu qoval yeməklə, bilmirəm, uşaqlığımız bizim o qədər maraqlı keçib uşaqlığımız, yəni hər zaman bayram gələndə bütün bunlar bizim yaddaşımızda canlanır, əlbəttə ki, doğma Qarabağımızda, hər birimizin ailəsində, eşiyində, bax, bu adət ənənələr qorunub saxlanırdı. Xüsusilə qonşuya pay vermək, xüsusilə axır çərşənbədə böyük belə cəmlərimiz var idi evdə, anam maşlobiyası ilə aş süzərdi, düyü süzərdi və o kasalara doldurardı. Bizə də deyərdi ki, apar bunu Fatma xala gilə ver və yaxud Gülsüm xala gilə ver və yaxud bu bir qonşularımıza. Yəni, paylaşmaq deməkdir bayram. Bayram birlik deməkdir. Səxavət deməkdir. Bəli, bəli. Və biz də bu il, yəni keçirdiyimiz il deyək, yəni mən ona bu il deyirəm, çünki o qələbənin, o möhtəşəmliyin, o uğurun əks-sədası bizdə, yəni əsrlərcə gedəcək və təbiidir ki, bu ildə biz 2021 olmasına baxmayaraq biz hələ o təntənədəyik, hələ o əhval-ruhiyyədəyik ki, biz qələbə çalmışıq. Müzəffər ordumuzla, Ali Baş Komandanımızın rəhbərliyi altında biz qələbə çalmışıq və bu qələbəni bütün dünyaya paylaşmaq istəyirik. Bu qələbəni bütün dünyaya bildirmək istəyirik ki, haqq sözü, haqq qüruru artıq ki yerini tapdı. Axır ki, biz öz torpaqlarımıza qovuşduq. Siz də, biz də, bax burada oturanların əksəriyyəti də doğma Qarabağımıza, göz bəbəyimizə qovuşduq və arzu eləyək ki, Səhra xanım, gələn bu bayramlarımız Şuşamızda olsun, Adnanımızda, Cəbrəlimizdə, Füzulimizdə. Əlbəttə ki, bunlar olacaq. Hamısı zamanın. Artıq bu ötkəmiz daha ötkəmdir, düşünürəm. Zamanın məsələsidir. Bəli, inşallah. Hamının bayramı mübarək olsun. Bizi izləyən bütün tamaşaçılarımızın
bayram mübarək olsun. Azərbaycan xalqının bu gözəl günləri daim olsun. Əlbəttə, çox sağ olun Gülüstan xanım. Siz danışırsınız, ümumiyyətlə, ən yaxşı təbliğatçı mədəniyyətdir. Hələ mən düşünürəm ki, yəqin ki belə olacaq, hələ bu qələbənin şəninə görün nə qədər nəğmələr yazılacaq, poeziya nümunələri yaranacaq və sizin kimi dəyərli sənətkarlarımızın repertuarları bəzənəcək həm də. İnşallah, yeni nəğmələrin görüşündə, sədasında görüşmək istəyilə, vəqqətə ayrılaq gəlin və növbəti sənətkarımızı dəvət edək. Bir daha təbrik edirik sizi də. Respublikamızın əməkdar artisti Rəşad İlyasov da bugün bizimlədir. Bayram ovqatını bizimlə bölüşməyə gəlib. O da xoş edib səfa gətirib. Buyur Rəşad və xeyli zamandır sizinlə görüşmürük. Təşəkkür edirəm. Bu da lap bir bayram oldu mənim üçün. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Mən də sizin vasitənizlə istəyirəm bütün bizi izləyənləri təbrik edeyim. Qoy bu Noruz bütün dünyamıza. Çünki Noruz dünyəvi bir bayramdır. Bahar bayramı bütün dünya insanları mən düşünürəm ki, hər kəs öz qəlbində, hər kəs öz çevrəsində, ahatəsində qeyd edir. Mən də dünyanın bir parçası olaraq Azərbaycandan səslənirəm ki, qoy dünyamızda əminamanlıq olsun, sülh olsun. Biz sülh tərəfdarıyıq, biz sülhsevər bir millətiyik. Noruzda bütün atributlar nələr varsa, insani keyfiyyətlər, insanların bir-birinə yaxınlaşması, daha da diqqətçil olması, hətta mən həmişə deyirəm bunu, Səhərə xanım, Noruzda bilirsiniz, çox maraqlı bir məqam da var. Biz dünyasını dəyişmiş əzizlərimizin də məzarını gedirik. Xüsusilə diqqət edirik. Dua oxuyuruq, bir yasın oxuyuruq onlar üçün. Bundan gözəl məncə neymət yoxdur, bundan gözəl gözəlliyi yoxdur. Ona görə mən Noruzda nələr varsa elə bizə baxanlara, bizim xalqımıza arzulayıram və İnşallah, inşallah üzümüzə gələn Noruz əmnəmanlıqla, sağlıqla və bol ruzu bərəkətlə inşallah gəlsin. Nə gözəl, amin deyirik. Və təşəkkür yaz edirəm. Gəldi deyirik, səhv eləmirəm. Sizə də uğurlar arzulayıram. Bütün yaradıcı heyətə, doğma kanalımıza, bax bu gözəl musiqiçilərimizə, bayaqdan da məşqlərimiz gedir. Bizdə repertuarda, adaş, nədir? Yaz gəldidir. Yaz gəldi. Bir Əlik Bərtayev musiqisi Hafiz Baxış sözlərində. Nisa xanım repertuarından da bu gözəl əsər. Daha sonra Zəfəran deyirik. Uxta Kəzəmin musiqisi. Bəlkə musiqiyə keçmədən öncə buyurun. Bir musiqi bizi müşahidə eləsin zəhmət olmasa. Sevdiyiniz bir poeziya nümunə seçdə bilərik sizdən. Məndən mi? Ola. Yadımızda görün nələr var, nələr. Çox az deyəcəm. İki bənd. Yazmaram ürəyim sizi anmasa, sizin eşqinizlə alovlanmasa. El kəsib qarşımı burdaca sordu, gözdən yaş çıxarma, ürək yanmasa. Şöylə titrəyər mi rüzgar olmasa, qönçə açılar mı bahar olmasa. Bu şeirim, bu nəğməm dilimdən qoparma, bilməm. Mənə ilham verən dostlar olmasın. Dostlar sağ olsun. Həmişə var olaq, yaşayaq, yaradaq. Çox sağ olun. Deyir, göz görməsə, könül sevməz. Deməli, göz könüldən, könül gözdən asılıdır. Davam edəyək. Çox doğru. Təşəkkür, Səhərə xanım. Çox sağ olun. Buyurun. Salamlasın könlüm yazı, çala yaşık telli sazı, salamlasın könlüm yazı. Bülbüllerin hoş avazı, deyir yaz geldi yaz geldi. Bülbüllerin hoş avazı, deyir yaz geldi yaz geldi. Çemenlerin meyhi nefesi, çobanların tütey sesi. Çobanların tütey sesi, karan kuşlar gelmesi, deyir yaz geldi yaz geldi. Karan kuşlar gelmesi, deyir yaz geldi yaz geldi. Elimize bahar geldi, könlümüze bahar geldi. Bahar geldi yaz geldi, bahar geldi yaz geldi. Tebiyede iş ve geldi naz geldi. Gel gülüm sevgilim, gel
bahar bezesin ömrümüzü. Ah koy ilk bahar bezesin ömrümüzü. Çaylar coşup taşır. Ana torpak cavanlaşır, dağ çaylar coşup taşır. Kış bizimle vidalaşır, deyir yaz geldi yaz geldi. Kış seninle vidalaşır, deyir yaz geldi yaz geldi. Ha! Elimize bahar geldi, köylümüze bahar geldi. Bahar geldi, yaz geldi, bahar geldi, yaz geldi. Tebiyete işve geldi, naz geldi. Gel gülüm sevgilim, gel gel gülüm sevgilim. Seyreden çölü düzü, koy ilkbahar bezesin ömrümüzü. Ah koy ilkbahar bezesin ömrümüzü. Koy ilkbahar bezesin ömrümüzü. Ah koy ilkbahar bezesin ömrümü. Süfreleri bezeyi şefektendi leçeyi. Sufrelerde yeri görünen her an zeferan, ay zeferan. Açılmış sufrelerde yeri görünen her an zeferan, ay zeferan. Baş üstünde yerin var, kız gelin elinde. Tavın biraz da varsa, seni harda yetirsem toy evinde taparım zeferan, ay zeferan. Seni harda yetirsem toy evinde taparım zeferan, ay zeferan. Güneşim güne öreyim, getirirsen çöreyim, zeferan, ay zeferan. Lezzetirsen, fıreyim, getirirsen çöreyim, zeferan, ay zeferan. Seni harda itirsem, toy evinde taparam, zeferan, ay zeferan. Lezzetirsen, fıreyim, getirirsen çöreyim, zeferan, ay zeferan. Ay çox sağ olun. Bax sevirəm bu coşkuyu. Çox xoşuma gəlir bu enerjiniz. Ümumiyyətlə bayaq biz kulisdə də xanım ifaçı dostlarımızla da biz həm də tamaşaçı verilişə baxırıq. Deyirik doğrudan da verilişdə çox gözəl bir apava var studiyamızda, bu dekorlarda, aparıcımızda, sazəndələrimizdə. Yəqin ki bu coşku mən 100% əminəm o ekranın o tərəfinə də yansıyır. Bu şəkildə tamaşaçılarımıza da sirayət edib. Nə xoş bizə. Bax onda zəhmət qələbə çalanda bu iki qat olur, əlanur, yaxşı əhval ruhiyyə. Çox sağ olun Rəşad bəy, bir daha bayramınızı təbrik edirəm. Can sağlığı, xoşluq, xoşbəxtlik, bəxtiyarlıq arzulayıram sizə. Çox təşəkkür edirəm və biz çox dəyərli, çox sevdiyim Respublikamızın xalq artisti Gülyaz xanım Məmmədovana dəvət edirik. Gülyaz xanım sehirli
bir aləmdən gəlmiş bugün. Xoş gəlmiş Gülyaz xanım. Sizi də salamlayırıq. Xoş elə səfa gətirmişsiniz. Bayramınız mübarək. Artıq libasınız, görünüşünüz bizə bayram əhval-ruhiyyəsi yaradır. Bayram əhvalı. Göz yaddaşımızda. Təbrik edirik. Musiqiyə köklənək. Gözəl bir nəğməmiz olacaq. Rəmiz Mülişlinin bayram axşamlarında. Bayram axşamlarında. Nə laf yerinə Çox minnətdarıq Gülyaz xanım. Təşəkkür edirəm. Gəlin sizin də ürək sözlərinizi eşidək. Təbrik edirəm. Bütün Azərbaycanımızı. Bəli, bizim o qədər gözəl bir Novruzumuzdur ki. Novruzun hansı xüsusiyyətləri daha çox sevirsiniz? Siz də duzlu kökə deyəcəksiniz. Bütün xanımlar kimi. Mən Novruza məxsus hər gözəlliyi sevirəm. Əl qabiliyyətiniz necədir? Valla, bacarsınız. Bu aralar tədbirlərlə bağlı bilirsiniz ki, düzünü etiraf edeyim. Kömək var evdə, özüm yardım edirəm. Amma gözəlliklə onu ilə qarışıb, onlarla bərabər şəkərdə bakmamın. Əsas odur ki, ocaqdan iyi çıxıb da, ətri çıxıb. Bəli, bəli, bu daha gözəl olur. Səmənimiz gözəldir, atributlar gözəldir. Novruzda məxsus nə varsa hamısı gözəldir. Tonqaldan keçmişik, atlanmışıq. Tonqaldan keçənim. Bu keçə bilməmişik. Amma gözəllik odur ki, hər çərşənbələrimizdə hamı tonqal qalır, hamı küçələrə valla yığılırlar, qonşular hamı bir-birinlə bayramlaşır, səmimiləşir. Papaq da atmamısınız onda. Papaq bizim tanışlar atdılar, bizim. Yox, sizi atdılar, dəqiq bilirəm, amma siz atdınız mı? Bu il yox, bu il heç qapı pustu da eləmədim. Gəlin, gələnlə söz verək, bir-birimizdən xəbərsiz bir-birimizə papaq ataq. O gözəl olar, o gözəl olar. Sonra göstərək papağımızı ərmağa netmişik. Bəli, mən bütün əsgərlərimizin Novruz bayramını təbrik edirəm, hərbi xidmətdə olan. Çünki onlar... Müzəffər Azərbaycan ordusuna, qüdrətli Azərbaycan ordusuna. Qüdrətli Azərbaycan ordumuzu təbrik edirəm. Həkimlərimizi, müəllimlərimizi, bütün Azərbaycanımıza xidmət göstərən, əməyi böyük olan bütün insanlar, əziz bayramımız mübarək olsun. Peşəsindən, bəli, cinsindən ilin asılı olmayaraq. Xoş gəlsin, mübarək gəlsin. Valla bayaqdan biz bayram ovqatına köklənmişik, əziz tamşaçılar, əziz dinləyicilərimiz. Bax, bunların hər birilə vaxt ilə yaranıb, hər biri ürəyin könlü məhsuludur, səsdən səsə, nəfəsdən nəfəsə keçib yaşanıb. Yaxşı belə bir fikir var Gülyaz xanım, deyirlər, ümumiyyətlə, əsəri də gərək elə yaradasan ki, yaradanda
onlar sən olmayanda da, yəni sən yetimçilik hissi yaşamasınlar. Yəni o əsərlər müstəqil yaşaya bilsinlər. Və bugün burada ifa olunan bütün nəğmələr müstəqil yaşayan əsərlərdir. Biz buna ancaq sevinə bilərik. Gələcəyimizə. Doğrudan, biz ümumiyyətlə nəyimiz qalmadı ki, nəyimiz qalmadı ki, əlimizdən, dilimizdən, qələmimizdən sürüşüb, tərəziyə düşməsi, nəticədə xalq qazanıb, nəticədə sənət qazanıb, qoy bundan sonra da qazansın. Biz artıq yavaş-yavaş yekunlaşmaq üzrəyik. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, sizi çox sevirik. Çox sevirik. Mən sizi bu dəqiqə hal-hazırda görməsəm də, amma həmişə hər zaman bütün fəaliyyətim boyu virtual sevgilərinizi hiss etmişəm. Bax, o sevgilər bizim əlimizdən tutub, yenə bizi bayram axşamı sizinlə canlı-canlı görüşməyə, ülfətimizi bölüşməyə, mübarək dualarımızı paylaşmağa gətirdi. Ürəyinizdən, könlünüzdən nə arzu, nə dilək keçirsə, qoy hamısı hasil olsun. Amma sizə xeyir gətirən, xeyirxah arzular yalnız və yalnız nəsibiniz olsun. Bir daha bayramınız mübarək olsun, üzünüz gülsün, çöhrənizdən heç bir vədə təbəssüm əksik olmasın. Bayramınız bir daha mübarək olsun. Və möhtəşəm bir sonluqla da gəlin, dəyərli sənətçilərimiz, gəlin, səhnəmiz sizi gözləyir və gözəl, deyirəm, Qarabağlı olasan Gülyaz xanım, səsin olmayaq. Valla, kaşk olardı, sizə qoşulardı. Baxın, nə qədər gözəl milli geyimlərimiz. Birinci dəfədir ki, bugün sizə axpaxıllıq edəcəyəm. Buyurun, çox möhtəşəmsiniz və biz bunun bir qədər sonra canlı şahid olacaq. Sizə təşəkkür edirəm. Çox sağ olun, bu dəyərli ansambl, heyət. Sağlığın çoxluğu sizə düşür. Əziyyət sizdən keçdi. Çox təşəkkür edirik. Təkrar axarlı görüşmək diləyilə. Buyurun, qoy yenə musiqi danışsın. Buyurun. Canımızla bağlıyım, bu torpağa bu yerə sıralanıb dağ kimi, gəlin verəyə lələ. Yaşa Azerbaycan!